Fövqəladə Hallar Nazirliyindən TAR-TV Azad verilən məlumata görə Cəlilabad rayonunda yanğından mühafizə olunub. Yanğın yanğının mühafizə bölmələri tərəfindən söndürülüb. Hadisə yerinə Fövqəladə Halların əməkdaşları 2 maşın və 10 əməkdaşı ilə cəlb olunmuşdur. Elnur Şıxəliyev, Elməddin İbadov, TAR-TV. Söndürüblər, çox sağ olsunlar. Fövqəladə Hallar Nazirliyinin işçiləri yanğının qarşısını vaxtında aldılar. Çox sağ olsunlar. Yanğın necə, hadisə necə oldu ki, necə bildiniz? Evin altında baş verib, elektrik naqilində. Qısa qapanma olub, bəli, qısa qapanmadan olub. Hər şey yaxşı idi, şükür Allah, ciddi ziyan dəymədi. Fövqəladə Hallar Nazirliyinə kim zəng elədi? Qonşu zəng. Narazılıq şəhriniz yoxdur ki? Xeyr, razılıq, çox sağ olun. Xəsarət alanlarda ki, yoxdur ki? Yoxdur, xəsarət alan yoxdur, şükür Allah, salamat sağ olun.